Əhsam hər vaxtı dəyərli izləyicilərimiz, TikTokda paylaşdığımız xanımın burun əməliyyatında biraz xanımın fikirləri, aynabım xanımla əməliyyat keçəsi, əməliyyatdan çıxandan kimi sual verdim ki, xanım, istənilənca dağrı palan var? Demişdiniz, demiş xanım yoxdur, amma izləyicilər kəskin yaraatlar bilir, yoxdur xanım. Yəni ağrı yerə deyil. Ağrı vurdu, heç olsa ağrım digər anda, yəni ağrı hiss edəmamışam. Doğrudan da hiss eləmadım. Bu zaman nəslənəndəm istəyirsiniz? O, yani ki gözəllik qoruma tələb elməyə ist istəyir. Ana amma əziyyətli bir şey deyil. Əziyyətli. Şey şey də yəni dəyərli izləyicilərimiz, indi mən deyirəm xanım deyəcəyəm. İndi kim xanım demir. Bizim dəyərli xanımımız demək 7-8 il öncə rinoplastika əməliyyatı olmuşdu. Əməliyyat sonrası keçdinə görə, yəni çəpərəkli kəskin formasında deformasiya olmuşdu deyə. Xanım nəfəs alımını ala, ala bilməyirdi. Yəni məqsədi oydu ki, nəfəs alma problemi aradan qaldısın və kompleksində aradan nəfəs alma problemlərindən qalsın, kompleksdən azad olsun deyə plastikan əməliyyatı edib. Yəni durub da, yəni başqa bir şəhər yazmağa getdi. Plüssə xanımın da gözündə asimetriya vardı. Başının biri hündürdə idi, elə bil ki, o fərq o sad gözə çarpırdı da. Bəli. İndi necə? Baxıb baxıb bəli, gözgözə baxıram ki, yəni eyniləşib. Yəni bu gözəlliyi görməmək hansı gözlükə görməsin. Yəni mən özüm fərqi daha çox hiss edirəm. Bəlkü. Yəni də yəni, nəyisə görə demirəm. Yəni ağrı filan olmur. Mənim bu ikinci əməliyyatımdı. Yəni mən ağrı hiss edəmədim. İlincində bir az olmuşdu problemlər, amma burdan məni. Heç şey. Çox sağ olun. Əminəm həkimsin. Siz daha <gülüyor> gözəlsiniz. Gözəlsiniz. Təşəkkür edirik.